Herkese salam. Bugün kənd cücəsindən ən ləzzətli şorbanı hazırlayırıq. Əvvəlcə əti qaynadacağıq. Qaynadan zaman yaranan kəfi yığırıq. Suyunun daha ləzzətli olması üçün dəfnə yarpağı, qara dənəli istiot və sarımsaq əlavə edirik. Ət tamam bişib yumşalana dək zəif odda qaynadırıq. Digər tərəfdə yarım stəkan vermişli yağsız tavada qarışdıraraq qovurub hələli kənara qoyuruq. Bir ədəd soğanı kub-kub doğrayıb, yumşalana dək az yağda qovururuq. Sürtkəcdən keçirilmiş 2 ədəd kök əlavə edib, rəngi dəyişənə dək qovururuq. Üzərinə bir dolu yemək qaşığı un töküb, qarışdıraraq un həlli olana dək qovurmağa davam edirik. Ət pişdikdən sonra suyunu süzüb qazana əlavə edirik. 4 stəkan adi isti suyu da əlavə edib qaynamasını gözləyirik. Qaynayan zaman əvvəlcədən qovurduğumuz vermişli, bişirdiyimiz ətin tikəsini və əzilmiş bir diş sarımsaq əlavə edib qarışdırırıq. Yarım çay qaşığı istiot, yarım çay qaşığı şirin toz qırmızı biber, yarım çay qaşığı sarı kök və bir çay qaşığı duz əlavə edib qapağı bağlı vermişli bişənədək zəif odda qaynadırıq. Bişdikdən sonra hərəsindən 2-3 sap olmaqla doğranılmış göy soğan, şüyüd və cəfərini əlavə edib qarışdırıb ocaqdan götürürük. İsti-isti servis edirik. Bu şorba çox ləzzətli olur. Mütləq və mütləq yoxlayın. Kanala abunə olmayın. Özüm sizi tapacağım. İzlədiyiniz üçün təşəkkür edirəm. Hələlik.